Və son olaraq paytaxtda Qərbi Azərbaycan mətbəxindən olan təamlar təqdim edilib və onların dequstasiyası təşkil edilib. Tədbir Dövlət Turizm Agentliyi, Milli Kulinariya Mərkəzi və Qərbi Azərbaycan İcmasının təşkilatçılığı ilə Qərbi Azərbaycanın Qastronomiya Günü münasibəti ilə keçirilib. Təqdim olunan yeməklərin tarixçəsi və istifadə olunan xüsusi ingredientlər haqqında Azərbaycan və İngilis dillərində tədbir iştirakçılarına məlumat verilib. Qərbi Azərbaycanın qədim qastronomiya mədəniyyəti nümunələri və folklor nümunələri də nümayiş etdirilib. Tədbirdə həmçinin Azərbaycanda fəaliyyət göstərən beynəlxalq təşkilatların və səfirliklərin təmsilçiləri, eləcə də ictimaiyyət nümayəndələri iştirak edib. Bildiyiniz kimi, Qərbi Azərbaycanın çox zəngin mədəni irsi var və eyni zamanda qastronomiya irsi var. Və biz Dövlət Turizm Agentliyi olaraq bu tədbiri keçirməkdə məqsədimiz tarixi, milli, mədəni dəyərlərimizi qoruyaraq Qərbi Azərbaycanın qastronomiya imkanlarının və milli mədəni dəyərlərinin təbliği ilə bağlı bu tədbiri həyata keçirir. Dövlət Turizm Agentliyinin Milli Kulinariya Mərkəzinin Qərbi Azərbaycan icması ilə əməkdaşlığı şəraitində biz Qərbi Azərbaycan mətbəxinin bütün nümunələrini toplamaqdayıq və gələcəkdə yeni kitablar bu istiqamətdə nəşr olunacaq və biz Qərbi Azərbaycan mətbəxinin növbəti sərgilərini Azərbaycanın müxtəlif bölgələrində, eyni zamanda xarici ölkələrdə təşkil etməyi nəzərdə tutmuşuq.